Bu gün Azərbaycan Milli Təhlükəsizlik Orqanlarının əməkdaşları peşə bayramını qeyd edir. Milli Təhlükəsizlik Orqanlarının yaradılmasının 102 ilə tamam olur. 1919-cu ilin martın 28-də Azərbaycan Xalq Cümhuriyyəti Hərbi Nazirliyinin tərkibində ilk xüsusi xidmət orqanı olan kəşfiyyat və əks kəşfiyyat bölməsi yaradılıb. 1920-ci ildə Sovet ordusu tərəfindən Azərbaycan işğal edilib və Sovet İttifaqı süqutu uğrayandan sonra 1991-ci il noyabrın 1-də Milli Təhlükəsizlik Nazirliyi yaradılıb. Mərhum prezident Heydər Əliyevin 1997-ci il mart ayının 23 də imzaladığı sərəncamla hər il mart ayının 28-də Azərbaycan Respublikasının təhlükəsizlik orqanlarının əməkdaşları öz peşə bayramlarını qeyd edir. Prezident İlham Əliyevin 14 dekabr 2015-ci il tarixli fərmanı ilə xüsusi xidmət orqanlarının fəaliyyətinin səmərəliliyini artırmaq və dövlət idarəetmə strukturunu təkmilləşdirmək məqsədi ilə Milli Təhlükəsizlik Nazirliyinin əsasında Dövlət Təhlükəsizlik Xidməti və Xarici Kəşfiyyat Xidməti yaradılıb. Ankədəki bu gün saat 22:00-da Real TV-də yayımlanacaq Mirşahinin Vətən və Dövlət adlı sənədli filmi Azərbaycan xüsusi xidmət orqanlarının fəaliyyətinə həsr olunub.